geçilmez derya var. Atam Alman, anam ise Azerbaycanlı. Bəli əzizim, Emil benim oğlumdur. Şair Moşu Göğəzən Neşidir. Əbəyüzü nə vaxt oğurlayacaq? Əbəyüzü nədə? Onların başını qataq. Ki mən açarı götürür. 27 il ərzində bəxt üzüyünün qəhrəmanlarının həyatında çox şey dəyişmədi. Ancaq onlar da dəyişən zamanla ayaqlaşdılar. Bəxt üzüyü 2 filmi.